Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Of! Oo, belə də eləmək olur. Buna bax, görünürəm. Gördüm elə. Partlat, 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 partlat. Məmnunam, prosa balacalar qoymur. Oh, qəşəng. Canları getdi. Balacalardan biraz partlatmaq lazımdır, çünki onlar mane olur. Onlar həmişə olacaq məncə. Əsas budur. Davay, vur, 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 vur bunu. Doldurmuşam, bunu şeyinə. Doldurmuşsan da doldurmuşsan, vuram, vuram. Aa, qəşəyə arxası düşdü. Qabağı qaldı. Aa, hissə hissədir, aa. Nəyir bu? Alovatan. Lava atır bu. Gəl bura, arxası açıldı, güllələmək üçün yer. Ölmə, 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 ölmə. Öldüm. Ha, ölmədim. Ölmə. Vay, davay, partlat, partlat. Qəşək. Düşün, arxasını vurmaq olur, yoxsa yox, mənim umraqım. Vur, arxasından vur, elə arxasına doldurmalısan, içinə. Yox, nabarad, arxası boşdur. Sarı olan yerinə vurmaq lazımdır, yəni qabağına. Brat, arxasına vurmaq lazımdır. Hə, dəqiq. Yox, sarı olan yerinə, bax. Partlat da bunları. Partlatdım. A, X yaxşı olan partlat. Yerdə, X olan yerdə. Qılıncı gördün. Davay. Davay, davay. Aha. Deməli, yuxarı qaldı, baş qaldı, bir də o yeri. Bu nə dala? O yox, what the fuck? Nə baş verir ona? Aaa! Kameranı dəyişməyinə bax, gör, çox zordur. Penta, penta, penta. Pentagram. Pentadır, yoxsa oktadır? Pentagram, neçə bucaqdır? Okta, okta, 6-dır. Okta 6 deyil, oksa 8-dir. Heksa 8-dir. Heksa. Heksa. Okta 6-dır, damıq. Yoxsa... Okta 5-dir. Okta 8-dir. 5 pentadıq ya. Ay, penta, heksa. Davud, heksa 6-dır. Partlat da. Nə gözləyirsən? Gülmək, gülürdüm prosto. Mal. Davay, davay, deşik partlat. Oh, qılınca bax. Ay, o X yazılan yerlər. Ay, sağ ol. Bildim. Qəşək. Davay, davay, davay. Oy, oy, oy! Öldürdü məni, gözlə. Bunlar çoxaldılar, Bunlar partlat da bunları. Partlatdım da. Bunlar yaxşı partlat. Yaxşı sula ki, yaxşı partladım. Yaxşı suluram, nə bax, mədəsi doldu. Ya, orası heç də, orasını partlatdım. İndi isə heksalar gəlib. Çox absurd söhbətdir də, çünki buna bax. Ölmə. Qətiyyən ölmə. Tez gəl. Gəldim. Ayda, çətin də ha. Bunların bu air strike-ın ortasında bəhməsin. Sürətli qaçmaq necədir burada? Caps lock. Caps lockdur sürətli qaçmaq. Bir dəfəm vuranda çevirir onlar. Shift-də şeydir, uklaneniya. Vay, davay, davay. Shift-də sprint. Dash, dash, bildim. Dash. Davay, davay, davay. X-i vururam. Davay, döşə, döşə, döşə. Döşə, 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 döşə. Məzahir, vur. Döşə, məzahir, döşə, mənlikt. Vur, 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 partlat, partlat. Ədi, bu ağrıları partladıram ona kimdə. Qabağını örtüblər uğraşda. Ay, sağ ol. Bir dəqiqə, bəlkə arxadan olur. Yo, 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 düzdür, ikisi vur. Aa, hər yerdə, hər yerdən eləyirlər. Septim kömək, septim kömək. Düzdür, düzdür. Arıları partlat, arıları partlat. Ay, sal. Ooo, zırh paketdir, elə bir. Qəşək, sinəsi də getdi. Sinəsi də getdi, sinəsi. Mənim gözlər dərim. Ha, sinənin arxası qaldı. Başladı. Bu nə də? Qayçılar. Var idi, onsuda. Yox, biləm, da belə deyildi də, yəni. Oh! Wow, wow! Yedilər məni, sağ qal! Sağam, sağam. Həmşəl qəşək. Bu arada bu mexanika mələ əzət elədə, iki nəfərdən biri sağ qalmalıdır ki, şey olmasın. Ölməsinə. Ay, davay, davay, öl, qutarı dur! Mən öldüm! Görürəm! Hər gördün, hə, düzdür. Qəşək, oh!
Bak, arxası, belin arxası qaldı. Arxası qalmağına qalxsın. Bunlar öldür. Hoppa, epik. Görmürəm, heç arasını şey eləməmsən. Ayda, bu uğraş şey eləyir. Qoymur arxasını, necə partladım öldürüm arxasını. Vur araları. Qaşək. Aha. Davay. Saraldanmadım. Partlat gör elə. Nəsə yığılır. Mənə ağrılar burada. Yoxdur, heç nə yoxdur. Yeter yoxdur, var. Bu ağrılar qoymur. Qoymur nədir? Qoymur. Qoymur ağrılara, bala, qoymur. Partlat eləmişəm sənə. Arasın, ağrı götünü fırlamır axı. Götünə. Aha, gözdə. İndi vura bilərdin o. Gözdə də yaxşı təzdən. Mən əməlli baş doldurmuşam. Gördüm, elə ora gedirəm. Yoxla brat. Qəşək, çox doldurmuşdum. Qanətlər də getdi. Ölmədi? Təpəsi qaldı. Aa, zəncir bu. Qəşək. Arıları da biraz güllələ. Allah, mənə nə gəldisə onu gülləliyirəm. Deməli bundan ötürü bu qədər öyrəşdirirlər ki, hoppanaq. Texnologiya bax, arıların texnologiyası. Olub, nədə partladaq indi bu xiyar biz? Arıları partlat, arılara batsa artır. Davay, vur. O bir dənəsi yığılır, hamısı fikir ver. Hop. Partlat. Bu nə baş verir ala bu ağacın içində? Biz prosto evə getmək istəyirdik. Sən əl. Ah, təpəsi. Yapışdın sən də. Aha. Qəşək. Vay, gözünə. Təpəsi nə idi ala? Davay, vur. Vurmağa çalışıram da, qoyurlar mı? Qoyurlar mı? Qoymurlar, ha bala. Vur. Qəşək. Yox. Ola, gör, sincaplar nə ağıllıdır ki, robot arı düzəldiblər. Onu nə edirlər, nəsini edirlər, onu tutmadım. Qoy görək, bilmirəm, mən də tutanmadım deyəmən. Bumblebee-di balaca, ay Allah. Şimdi nədir, o, çox şirindir. Yox. Hayda. O, bizi doladı. Demişdimsə, robotdur bu. Bu başı xarab Bumblebee-di. Yo. Bumblebee nədir? Ayı arısı. Yox. Ay yox, şirinliyim. Nektarı bizdən gizlədirmiş. Yox, mənim nektarımı götürməyin. Gözdə. Aha, bu da indi bizi aparır. Kömək eləyin mənə, nəsə eləyin, Cody. Nektar tankı vur. Nektarı vur. Qəşək. Ox, səhnənin epikliyinə bax. Cool səhnədir. Çox zor səhnədir. Oha. Arılar, ooo. Qəşək səhnədir. Əsə Qalivoda göndərmə deyirək. Çox zor səhnədir. Aha, ağlayır o da. Bəbəş ağlayır. Bumblebee. Yaxşısa? Bumble. Yaşayacaq heç nəyim yoxdur. Bumble ağlayır. Artıq qərarlıcə deyilə. Çünki Bumble-lıq eləyirdin. Bəs sən özəlsən. Şey verir də, motivasiya. Hə, motivasiya. Deyək ki, yaxşı apeliyasiya eləyənlərdənsən. Yaxşı tozlandırırsan çiçəkləri falan. Sizdə olmasanız insanlar ölərdi. Əslində düz söhbətdir. Bu qədər önəmli ya. Yox. Özəl. Yox, yalancısan. Siz ikiniz. Nə ölmədiniz onu? Öldürmədiniz. Mən özələm. Bu da şişib deyir, mən özələm. Eyni komandada, siz öldürün hamısını. Ha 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 ha
Nə baş verir ala? Mənə də çox maraqlıdır nə baş verir. Uğurlar. Uğurlar deyə uçur ey oğraş. Deyə bizi də götür. Səni xilas elədik. Səni şiş götündən xilas elədik. Bunu buğa. O biz attı getdi oğraş. Hoppa. A prosto uç da mal. Gözdə mən bunlara qoz falan vermək istəyirdim axı. İndi gözdə qoy qaydım hamısını zəhərləyib dərmanları titrəcəm. Uy da sən. Qoş dalımız da düşəcəklər sıçaqların, deyim. Oh, yox. Ah, mən gəlirəm. 2 dəqiqə gəlirəm. Ay sür. Mən sür ki getməliyəm. Ara. Ah, tumanlı şeyə uğradıq. Onu deyirəm də. Getdik. Hop. Ay, güllərə deyir. Buna bax, ha. Ə sür, normalni sür. Ayda, buranı gamepadla keçmək istəyirəm. Ə normalni sür. Va, partlat, part. Part, altını vurma samolyotun. Ə, əlmə eləmirəm. Maşın deyil, heç altını vurasan, samolyot. Oo, nitro var. Nitro da var. Ha, shift-i bastım, nitro oldu. Bas da bir də. Ayda, mahnıya bax. Qəşəş. Oyda. Nə baş verir ala? Baş çıxarablar. Buna bax, ey Allah. Battlefield 1-dir. Düz get, düz sür amıq. Bildim, bildim. Davay, davay, davay. Ona bax, sən də qabağını göstərir, mən də arxasını. Sən... Bu hansı oyunda oynayırıq ala? Ay, davay. Ayda. Qrat normalni sür. Mənə baxma, sən çaşır. Ay sürmək deməsi deyil, vururlar qrantları. Hə sən narahat olma. Hə girdin. Ha qabağa baxmalıyam. Buna bax, turellərə zada bax. Aha, köklərdən ehtiyatlı ol. Ay, sağ ol, altdan. Aha, arxadan gəlirlər. Burad, ehtiyatlı ol, qəşək. Oo! Buna gördün. Ala, bu çox zor səhnədir, vəsio. Game of the Year qazanmağı 100%-dir. Tez ol, Game of the Year, öləcəyib bir dəqiqə. Tez ol, nədir, normal oyundur, vəsio. Aha, gəl indi bunların hamısını gürlələ. A, davay, aç yolumuzu. Açıqdır, sür. Yolumuz açıq olsun. Davay, davay. Hoppa, samolyotlar yenə gəldi, gözdə. Qəşək, getdi. Oyda. FCO da yox, deşkim. Bu nədir, ala? War Planes, Battlefield 1. War Thunder. War Thunder. Tut plat o ten krasiva. Zahodite igrat' War Thunder, tut la ochen krasiva. Ograşdı. Aleşer kastal da. Ne? Deyemmerem. Deyemmerem. Bəsdir. Yine 20 saniyelik dəndirmə olacaq. Hala. İstəmirəm. Hoppa. Aha. Evə çatdıq. Evə çatdıq. Daha doğrusu çata... Oy da. O oğraş da bütün malinanı pozmalıdır da. Sağ ol demək vaxtıdır oyuncağa. Sən taxta üzünü dağıdacam deyir. Gözdə sənə... Oy da döyüşürsən. Mən sürürəm sən döyüşürsən. Davay. Aa Mortal Kombat. İndi gördüm. Zor deyil fighting elementi qatıblar. Bu nə da la? Wow, bu ne daha? Aha, süper güc işlədir. Priyomlar yoxla aşağı qabağa zətlərində. Ay, məzələnsən də aşağı qabağa. Ciddiyəm. Buna bax. Kimi bu eləyir? Ay, bu məni küncə sıxıb. Oh. Görsən elədin sən. Tarna da elədin. O qaşay. KO, finish him. Digit. Ala, ala bu da sən fatality. Fikir ver. Short. KO. Qaşay. Bəlli. Getdi.
Ooo, eve çatamadık. Haydi su tırtı kuçur. Çalışıram deyip. Hop. Sürüştüm. Buradayım. Ha, buradayım. Kanalizasyonun içine mi gireceğim? Mezelen sen. Aaa. Çok kötü şey. Aaa. Eyni vaxtına kadar ayrıydı. Sana sağ olmayı. Abrin. Epik, epik idi ha deyir döyüş. Ha, sağ ol Cody deyir. De ha, Rose'un kom... Getdi Rose'un otağına. Başım, ikisi de başa düşür ki... Zordu da no. Yani. Bir yerde. Aha. Fikir ver, şey edirlər. Yani ki... Yavaş, aa, yavaş, yavaş barışırlar. Aysa, yavaş yavaş barışırlar. Aaa. Hop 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 hop. Uuuu. Dene biz sağa, sağa, sağa. Biz ne tek kanalizasiya geldi çıxdıq. Heç bilmirəm, heç bir xəbərim yoxdur. Sağa gəl, sağa gəl, sağa gəl. Blin, çok qəşəngdir oyun. Sən öl. Ah! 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 Biz niye bomş səsi çıxardırıq hala? Heç eyni vaxtda. Ah! En sonda neler böyle ablam olur ha? En sonda böyle ablam olmaz bırak. Ay da lap əvvəldən. Mən mi? Yo yo əvvəl deyil. En sonda. Va mahnıya bax ey sən. Şey mahnısı da epik təyyarə. O vaxt təyyarə multikləri var idi. Döyüş hərbi multiklər. Şey var idi. Göyərçinlər. Döyüş təyyarə. Ay sal göyərçinlər. Onu deyəcəydim elə məndə. Göyərçin multikini çıxdı. Burada qəşə multik idi. Sən öl. O vaxt multikləri bacarırdılar da. Aa! Mal niyə sola getdin sən? Sola getməli. Sola getmə lazımdır. Maldan eşidirəm. Bir 50 dəfə öləcəyik də burada. Davay sola sola sola. Getdim getdim. Sola sağa sola sağa sola. Sol sol. Biraz sağa. Qəşək. Bu... Oho, bura harada la? Mənim hörmətim prosto bu adama qarşı çoxaldı. Qəşək, çox sağ ol Mark, çox sağ ol. Sənə deyiləm, ey, şey deyirəm. Game design yerində deyirəm. Bilirəm, hala bilirəm. Sakitdir. Mırtlaşırdım da, neyse. Haradasa sağ ol dedim. Ah, su evə çatdıq. Mən elə bildim çatmayacaq. Çatdıq. Aha. Bir Rose'u səsləndirirəm, göz də. Mama! Gözcümü tapdım, mum babu. Yadındadır. Az o yatın. Mama, ayma, mama, mama, aşkarsan ayma. Başın ağ. Başın ağrıyır yine. Okey. Sen paz, şey, paz olmayacağım. Yaxşı hissələndə, bəlkə bunun babundan oynaya bilərik yenə. Və bütün o kosmos oyuncaqları mənə aldığın, çoxdan da oynamırdıq. Püs sizə haram olsun, iki dənə valideyn uşağa vaxt ayırmır. Baba, dadamla danışdım. O düşünür ki, şimdi dost olmaq istəyirsiniz yenə. İstəyirdim ki, biləsən. Anası ölüb, elə oyuncaq dərdində. Anası, anası ölmüb, yatır, başı ağrıyır. İndi ölüb də. İndi ruhu yox da, ruhu kuladadır. Melanxonik müzik. Qız qruza düşdü. Qruz mahnısı, hafta onu yazır da, qruz mahnısı. Septon memnun görürsən. Görürüm. In the jungle, the mighty jungle, the lion sleeps in a... Mahnı qəşək bozuldu ha. Sonra Rose tapdıq. İçduğumuz son vaxtı deyir. Sən tamanında deyir. Ha ha, çox gülməlisən. Yəni bax, buradadır. Onunla oturdu, arıxmışam. Səncə yaxşıdır, yaxşı görünür. Ay, bir sən tərcüməlisən. Şükür Allah. Ayda. Gedəyə ilə danışaq. Gedəyə danışaq. Amma biraz ehtiyatlı olaq. Onu qorxutmaq istəmirəm. Demək sən ki, o... sən idin. Blin. Nəyim yaddan çıxdı. Bax da deyirib. De, buna kinə... bax, kuklayıq, ey. Yadımdadır. Ay, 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 ay. Siz doğrudan da danışmaq istəyirsiniz Rose'dan. Onda... Onda dalaşmamalısınız. Rose problem deyil, o da problem. Problem deyil, o da problem.
Görürsünüz? İnanmıram ki hazırsınız. Dayandırmağa çalışır. Deyir, hə. İcazə verəcəkmi? Yox. Tadın. Hop. İspanyol. Parmez ayolu italyanı. Rozu ağlada bilmərik. Tərcümə elə damıq. Ay, deyir ki, onu ağlatmamalıyıq qız deyir. Oğul deyir ki, ağlatmalıyıq ki, həyatda qalıq. Deyir, nəsə bir şey fikirləşərək, okey? Bizə göz yaşları lazımdır. Okay. Və nə qədər çox ağlasa o qədər yaxşı. Nəysə, bu bölümü məncə burada bitirə bilərik. Bu bölümü burada bitirdik. Bu bölümü burada bitirdik. Çox sağ olun. İzlədiyiniz üçün xahiş edirik. Like qoyun və komment yazın. Sağ olun. Növbəti videolarda görüşənə dək.